Sedai musiqi xoşdur mənimlə Yar olan yerdən Sedai musiqi xoşdur mənimlə Yar olan yerdən Sen zevk alar arif Muğamat var olan yerden Yaramıştır muğamatın Necəbdir şuğuk Gəzəllərdən, gəzəllərdən Yaramıştır muğamatın Necəbdir şuğuk gəzəllərdən Gəzəllər ixtilat eylər qara Gözəllərdən gözəllər mitna etməz Bu sevdaya dözənlərdən həmişə Həmişə şad olur Dillər kaman çatar olan yerdə Xüsusən zəvq alır Var olan yerden Gərəkdir müğamatın xəlq arasında sədalansın Gərəkdir müğamatın xəlq arasında sədalansın Müğamatın sədasından sevən Səfalansın nəvası şuur şahnazin Nəvası şuur şahnazin Deşur ilə nəvalansın Qəmin olmaz sənin hacin Qəmə qəm xar ola yerdən Qəmin olmaz sənin hacı Qəmə qəm xar olan yerdə Xüsusən zövq alar arif müqamat var olan yerdə Əman, əman Əman, əman Qədəd əman Əman, əman Thank you.
belə qamət, olmaz belə surət. Hər kim ki görür bəsləyir o üstünə rəğbət. Mənim köylümü qan eyləmsən ey gözəl afət. Mənim köylümü qan eyləmsən ey gözəl afət. Deyim sənə neylərəm, bir dəstə gül eylərəm. Tutaram əllərimdə eylədikcə hey. Deyim sənə neylərəm, bir dəstə gül eylərəm. Tutaram əllərimdə eylədikcə hey. Eylərəm, eylədikcə hey. Eylərəm, olmaz belə qamət, olmaz belə surət. Hər kim ki görür bəsləyir o hüsnünə rəğbət. Mənim köylümü qan eyləmsən ey gözəl axır. Mənim köylümü qan eyləmsən ey gözəl axır. Təşəkkür edirik. Çox sağ olun, çox var olun. Dəyərli Ağdaş müəllim, məhz tamaşaçılarımız, əzizləyicilərimiz, xoş gördüyünüz hər biriniz. Vaxtınız xeyirli, gününüz aydın olsun. Doğrudan da o belə gözəl, dəyərli musiqi ilə təmasda olanda bir daha düşünürsən və bir daha özünə o fikri təlqin edirsən ki, doğrudan da musiqidir, poeziyadır, könül dünyasından doğan pıçıltılardır, könül ovqatından doğan duyğulardır, insan havasıdır, suyudur, atmosferidir, yəqin ki, zəka aşığıdır. Elə bilirəm ki, təkcə insan fiziki cəhətdən ağrımır, ən böyük ağrı mənəvi ağrıdır. Allah heç bir bəndəyə bu hissi yaşatmasın. Deyirik bütün heyətimiz adından, çox çətin bir prosesdir, üstünü ancaq özün görə bilirsən. Ancaq yazmaq, oxumaq, dəyərli musiqilərlə təmasda olmaq, insana ülfət gətirən söhbət, ünsiyyət insanı müəyyən qədər gərəksiz duyğulardan xilas edə bilir. Yəni, ünsiyyət doğrudan insan həyatında çox mühüm bir məsələdir. Sizə mühüm olan, əhəmiyyətli olan, dəyər gətirən hisslərin ağışında olasız deyirik və bu hissə ilə də bir daha proqramımızı açıq elan edirik. Artıq proqramımız gözəl, yenə deyirəm, əsrarəngiz bir musiqi növrəsi ilə açıldı. Çox sevdiyim, mənim də çox sevdiyim, milyonlarla tamaşaçıların, izləyicilərin sevdiyi sənətkarı, Respublikamızın xalq artisti Ağdaş Ağayev xoş gəlib, səfa gətirib öz dəyərli instrumental ansambl ilə. Və növbəti qonağımız, əziz tamaşaçılarımız 40 ildən çoxdur ki, Azərbaycan ədəbi, mədəni, ictimai mühitində xeyli işlər görüb, o doğrudan da beynəlxalq aləmində də çox tanınır, sevilir, millət vəkili, xalq şairi, yazıcı, nasir, publisist, tərcüməçi, tırlamanı uzatmaq da olar, Sabir İslamxanlı da qonağımız. Xoş gəlmişsiniz, mən hamılıqla deyirəm. Çox sevinirəm sizi gördüyümə. Bir xeyli vaxtı sizinlə bir balaca canlı ünsiyyətdən kənardayam. Qismət bugün nəymiş? Necəsiniz, əhval ruhiyyəniz, Ağdaş müəllim, Sabir müəllim, dəyərli musiqiçilərimiz? Necəyik bugün? Buyursun, Sabir müəllim. Ömür hər gün biraz xərclənir, Sabir müəllim. Sabir müəllimə nisbətən tez-tez göndürürəm ona görə. Mən söhbətimizin əvvəlində təşəkkür eləmək istəyirəm Xəzər Televiziyasına və Könül Dünyasını
Sən çölün dünyasını yaşatmağa və zənginləşdirməyə çalışan sizlərə ki dəvət eləmişsiniz bu gün bizə və bizi bura və mənim çox sevdiyim, çox görkəmli sənətkarımız belə deyək ki, mənim əziz qardaşım Ağadaş Ağayevlə bir yerdə bizim olmağımızla siz, mən bilmirdim kimlə gələcəm, amma siz elə düzgün hiss eləmişsiniz ki, biz yaxınıq və bir yerdə dəvət eləmişsiniz. Və gözəl bir mahnı ilə də açdı bugünkü verilişi. Əslində, könül dünyası deyilən, deyirsiniz, könül dünyasından süzülüb gələn, amma əslində, elə könül dünyamız özü görünür, elə səsdən və sözdən, musiqidən və sözdən ibarətdir. Könül dünyamızın əsas sahibləri bunlardır. Əlbəttə, könül dünyamızda dərd də var, ağrı da var, itki də var. Müxtəlif dünyanın kölgələri, izləri filan var. Amma elə belə insanı öz-özünə bıraxsan, sakit bu dünyada yaşasa, onun o ancaq yaradar, oxuyar, sevər və bu cür bir insan kimi həyat sürər. Ağdaş mənim, sizə baxıram və Sabir Rüstəm xanının təbirincə deyirəm, insan bir quşdur, yuva bağladı, uçdu. Amma bütün bunların fövqündə hal düşünsək də dünya sirrindən heç kəsə pay verən deyil desək və Ağdaş müəllimlə davam eləsək. Valla bu dünyanın o qədər gözəllikləri var ki, Tanrımızın yaratdığı gözəllikləri sadəcə görmək lazımdır. Görməyi bacarmaq lazımdır. Və eyni zamanda həyatımız o qədər keşməkeşlidir. Sabir müəllim yanında mənim danışmağım biraz qəbahətdir təbii ki. Ancaq mən həyatda elə meyarlar var ki, onlarla insan doğrudan da yaşayır, yaratmaq istəyir. Ondan sonra sevinç dolu o anları yaşayır doğrudan da. Mən ümumiyyətlə, musiqi aləminin adamı olduğum üçün, musiqi də poeziyadan heç vaxt da ayrı olmayıb. Bilmək olmaz ki, bunun hansı-hansına üstünlük gətirir. Çünki bunlar bir-birinə o qədər bağlıdır ki, və bizim musiqimizdə olan o Üzeyir bəylərin nəfəsi, ondan sonra Cahangirovların, Fikrət Əmirovların, bütün klassiklərimizin necə nəfəsi var, necə poeziyamızda Füzulimiz, Nizamimiz var. Bu günlərdə mən o yerdə, o əlçatmaz zirvədə Sabir müəllimi də görürəm. Sabir müəllim, bir xeyli zamandır deyirəm, görüşmürük. Doğrudan da hər gün bir az ömür xərclənir. Mən tez-tez xatırlayıram. Hə, çox sağ. Siz görüşə gəlmirsiniz, Sabir müəllim. Bu da təbii işlərin çoxluğu ilə bağlı. Talin deyil, bizə verdiyi imkanlar da var. Amma hər halda, mən az öncə dedim ki, Sabir müəllim, deyəsən, son vaxtlar bir balaca poeziyadan uzaqlaşıb, nəsrə daha çox üstünlük veririk. Mən ümumiyyətlə şübhəsiz şairəm, amma bilirsiniz, janr məhdudiyyəti də qoymamışam. Elə cavanlıqdan həm hekayə yazmışam, həm məqalə yazmışam, həm şeir yazmışam. Son vaxtlar biraz nəsr çəkir, onun da öz mənası var. Əslində, düzünü deyim ki, mən hərdən fikirləşirəm ki, tali Allah bizə imkan verirdi, ömrümüzü tövrü ilə seçdiyimiz sənətə əsr edirdik. Yəni, doğrudan bir yazışı ömrü yaşayırdıq. Amma o mümkün deyil. Mən indi başa düşürəm, ömrümün bu vaxtında başa düşürəm ki,